8-ci olaraq da İbn Qeym rahimehullah nəyi qeyd elədi? Fikir. Deyir, o fikir ki, faydasız şeylərə dalır. Bu fikirdə fayda yoxdur. Məsələn, ola bilsin insan uzun uzadı xəyallara dalır. Bilirsiniz ki, uzun uzadı xəyallar və ya uzun uzadı arzular əslində qəlb üçün fəsad olan səbəblərdəndir. Ümumiyyətlə, insan əslində, belə desək, gününün adamı olmalıdır. Gününün. Niyə? Çünki dünən keçib, elə, sabah da bilmirsən nə olacaq. Amma bugün varsa. Ona görə o uzun uzadı xəyallar, arzular bunun sonu yoxdur. Amma ömrün sonu var. Yəni, sənin ömrün o arzularına çatmayacaq, o arzularına bəsləməyəcək. Və rahmetullah da deyir ki, insan gərək müsəlman faydalı şeyləri fikirləşsin. O şeyləri ki, o fikirlər ona fayda verir. Onun dünyasına, axirətinə, onun qəlbinə, imanına fayda verən fikirlərdir. Bu yoxdursa, bu fikir də faydasız fikir sayılır.